Salam izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün Azərbaycan 17-ci əsrdə mövzusuna, yəni Səfəvi 17-ci əsrdə bu mövzuya baxırıq. Deməli, axırıncı səfər Şah Abbasda qalmışdıq. Şah Abbas. Deməli, Şah Abbas 1587-ci ildən 1629-cu ilə qədər hakimiyyətdə olubdur. Onun dövründə 1590-cı ildə 1-ci İstanbul müqaviləsi, 1590-da İstanbul müqaviləsi imzalandı. Şərtlərinə əsasən Ərdəbil, Zəncan, Xalxal, Qaracadağ, Qəzvin, Lənkəran bu ərazilər istisna olmaqla bütün ərazilər Osmanlı'nın tərkibinə keçmiş olur və bundan sonra Şah Abbas islahatlar keçirir. Hərbi və inzibati islahatlar həyata keçirir. Bu islahatları da təkrarlayarsınız. İndi isə bu islahatların nəticələrinə baxaq. Deməli, Şah Abbasın qarşısında 3 dənə vəzifə durur. 3 vəzifə. Birinci, Xorasanı Şeybanilərdən almaq. Xorasanı almaq. Şeybanilərdən. Deməli, bu 1586-89-cu illər arasında Şeybanilər Xorasanı almışdı. Sonra bütün Azərbaycan torpaqlarını Osmanlılardan əlindən almaq, yəni Səfəvi torpaqlarının bərpası, üçüncü isə Hörmüzü Portuqallardan almaq. İndi bunun üçün başlayır bir islahatlar işləri görməyə və əsasən də Şah Abbas gedir Avropa ölkələri ilə, İngiltərə, Fransa, İspaniya, Müqəddəs Roma ilə gedir əlaqələr yaratmağa çalışır və əsas da məqsədi Osmanlı ilə müharibəyə onları təşviq etmək idi və buna görə də həmin ölkələrə səfirlər göndərir, elçi göndərir ki, bəs Osmanlı ilə müharibə üçün kömək eləsinlər. Və İspaniya kralı, yəni İspan kralı Hörmüzü Portuqallardan almaq üçün ona kömək edəcəkdi. Şah 1-ci Abbas da Böyük Moğol dövləti ilə dostluq əlaqələri saxlamışdı və bundan sonra da artıq Şah 1-ci Abbas torpaqlarını bərpa eləmək üçün ilk addım olaraq 1599-cu ildə Xorasanı Şeybanilərdən aldı. Bu birinci. Xorasan azad olundu. Sonra artıq dedi ki, Şah Abbas birinci işlər həyata keçirir ki, yəni 1-ci İstanbul müqaviləsinin bağlı ki, yəni müharibə eləməyə bir mənası yoxdur. Səfəvilər dövləti artıq çökmüş vəziyyətdədir. Ölkəni vəziyyətini düzəldəndən sonra artıq başlasın işğallara. Elə bu işğallarda 1603, deməli baxın 1603-1612-ci illərdə 3-cü mərhələ Səfəvi Osmanlı arasında 3-cü mərhələ başlayır. 3-cü mərhələndə başlayanda deməli nələr edir? 1603-cü ilin oktyabrında Səfəvi ordusu Təbrizdə üsyan qalxır. Osmanlılara qarşı üsyan qalxır və bu da Təbrizlərin buradan azad olmasını gətirib çıxardır. 1603-cü ilin oktyabrında Təbriz. 1603-ün payızında Culfa və Naxçıvanı döyüşsüz alır. Culfa və Naxçıvanı aldı, işğaldan azad elədi və ondan sonra Ordubatlılar da üsyan qaldırır. Ordubat və bunlar da 1603-cü ildə işğaldan azad olmuş olur. Ordubatlılar Səfəvləri yardım elədiyinə görə, üsyan çıxardıb yardım etdiyinə görə Ordubatlılara vergilərdən azad olur. Və 1603-cü il noyabrında Çuxursədə İrəvana gedir, lakin buranı düz avqust ayına qədər mühasirədə olur və artıq avqust ayında da 1604-ün avqustunda İrəvan işğaldan azad olmuş olur. Və Səfəvi ordusu artıq Qarsa qədər əraziləri tutmuş olur. 1605-ci ildə, baxın 1583-cü ildə olan 1-ci Sufyandır. Səfəvi Osmanlı arasında. Səfəvi Osmanlı. Orada Osmanlı qalib gəlmişdi, Səfəvi məğlub olmuşdu. 2-ci Sufyan döyüşündə isə Səfəvi qalib gəldi, Osmanlı məğlub oldu. Və burada əsasən dedik Turan taktikasından istifadə edir.
edir. Ondan sonra 1605-7-ci illərdə deməli Şirvan, Qarabağ, Gəncə, Dərbənd, ondan sonra Loru və Tiflis ərazilərində işğaldan azad edir. Sonra Dağıstan da Şərqi Gürcüstan əraziləri Səfəvlərin tabeliyinə keçir və 1603-12-ci illərdə demək olar ki, elə yeni başlayan dövrlərdə Səfəvlər çoxlu sayda qalibiyyətlər həyata keçirirlər. Bu da Səfəvlər həmçində Abbasın dövründə də yandırılmış torpaq taktikasından geniş istifadə olunur. Bu taktikadan istifadə edən zaman burada ərazilərin çox hissəsi yandırılır. Ona görə də yandırılmamış ərazilərə insanları köçürürdülər. Əsasən də Naxçıvan, Culfa, İrəvan ərazilərinə, həmçində İran, Mazandaran ərazilərinə əhalinin köçürülməsi həyata keçirirdi və burada insanların böyük sürgün siyasəti həyata keçirilirdi. Bunun da iki dənə səbəbi var idi. Əsasən də burada iqtisadi səbəblər o idi ki, Avropadan həm iqtisadi və hərbi strateji səbəbləri var idi. İqtisadi səbəbi Avropadan, Asiyadan Avropaya Osmanlıdan gedən ticarət yollarının İran körfəzi, yəni İran körfəzinin limanlarına köçürülürdü və bu da Qızılbaş ipəyinin Avropaya daşımaq idi. Həmçində hərbi strateji məqsədi də o idi ki, burada Osmanlıların ölkənin daxilinə gəlməsinin qarşısını almaq siyasəti həyata keçirilirdi. İndi 1612-ci ildə müharibə 3-cü mərhələ bitir. 3-cü mərhələ 2-ci İstanbul müqaviləsi ilə bitir və yaxud da biz buna tezlərdə Sərab sülhü də görə bilərik. Sərab sülhünə əsasən də dedik, Amasya müqaviləsinin şərtləri bərpa olunur. Bir də burada qalalar məsələsi. Qalalar məsələsi də var idi ki, burada Səfəvilər Rusların tikdirdiyi qalaları dağıdacaqdı. Yəni müəyyən olunmuş Səfəvlərin Rusların tikdirdiyi Terek qalasının dağıdılması barədə Osmanlı Sultanının fərmanına burada mane olmamalı idi. Qalalar məsələsi. Həm Amasya sülhünün şərtləri bərpa olundu, həm də Terek qalasının dağıdılmalı idi. Belə bir saziş Sərab sülhü imzalanır. Ondan sonra 4-cü mərhələ 1616-dan 1618-ci illərdə bunu da Səfəvlər başladır və bundan sonra Osmanlı Sultanı 1-ci Əhməd Şah 1-ci Abbasın Şah Abbasın sərhəd bölgələrinə hücumundan narahat olur və buna görə də 4-cü mərhələni bu Osmanlılar başladır və Səfəvi mübahisəsində burada İrəvana hücum edən Osmanlı ordusu burada Səfəvilər qoşununun mühasirə alaraq onları geri çəkilməyə məcbur olur və 1618-ci ildə Osmanlılar Təbriz və Ərdəbilə qədər gəlirlər. 1618-ci ildə Sınıq Körpü adlı yerdə döyüş baş verir. Döyüşdə Səfəvlər qalib, Osmanlılar məğlub olur. Ona görə də yenidən bunlar arasında müqavilə imzalanır. 1618-ci ildə Mərənd müqaviləsi. Mərənd müqaviləsinə əsasən yenə də Amasya müqaviləsinin şərtlərinə bərpa edir. Amasya müqaviləsinin şərtləri bərpa edilmiş olur. Ondan sonra deməli artıq Azərbaycan torpaqlarının deməli ki Osmanlılardan alır və üçüncü problem isə Portuqallardan Hörmüzün alınmasıdır. Buna görə də 1621-ci ildə Səfəvi Şah Abbas 1-ci Abbas gedir İngilislərin yanına. İngilislərlə arasında müqavilə bağlanır. Əbədi dostluq müqaviləsi. Əbədi dostluq müqaviləsi. Müqavilədə yəni göstərilir ki, İngilislər Səfəvlərə yardım edəcəkdir Hörmüzün alınmasında və 1622-ci ildə Hörmüz Portuqallardan azad olunur. Bu da artıq 3 məqsədində yerinə yetirmiş olur.
və 1622-29-cu illərdən 1622-39 39-cu ildə Səfəvi Osmanlı mərhələsinin 5-ci mərhələ baş tutur və burada artıq 1622-ci ildə Şah Abbas müqavilənin şərtlərini pozaraq Osmanlıya qarşı müharibələr həyata keçirir. Yəni artıq Osmanlı'nın da daxilində vəziyyət gərgindir. İkinci Osman öldürülmüşdü. Hakimiyyət uğrunda mübarizələr var idi. Və bu da Osmanlı üzərində hücumunu rahatlaşdırırdı. 1622-23-cü illərdə Şah Abbas Mosul, Kərbəla, Nəcəf, Kərkük ərazilərini daxil olmaqla bütün İraq yenidən Səfəvi dövlətinə tabe edilmiş olur. Və Şah Abbas vəfat edəndən sonra 1629-cu ildə Şah Abbas ölür. Öləndən sonra da artıq demək olar ki, o ölən dövrdə artıq bütün Azərbaycan torpaqlarını bərpa etmişdi. Ondan sonra nəvəsi Şah Səfi gəlir. Birinci Şah Səfi hakimiyyətə gəlir. Onun hakimiyyəti dövründə artıq babasının birləşdirmək siyasətini davam elətdirə bilmir. Artıq başlayırlar Osmanlılar yenidən Səfəvi torpaqlarının işğalına. 1629-cu ildə 4-cü Muraddan qoşunu Səfəvi torpaqlarına hücum edir və amma bir üstünlük qazana bilmir. 1638-ci ildə Bağdadı ələ keçirir Osmanlılar. 1639-cu ildə Qəsr-i-Şirin müqaviləsi imzalanır. Şərtlərinə əsasən Amasya sülhünün şərtləri bərpa olunur. Yəni Amasya müqaviləsinin şərtləri nə idi? Şərqi Gürcüstan və bütün Azərbaycan Səfəvilərin Qərbi Gürcüstana Bağdad daxil olmaqla Ərəb İraqı ərazilərdə Səfəvi Osmanlı dövlətinin tərkibində qalmamalı idi. Həmçində 3 dənə qala var idi ki, Van, Qars, Axalsaq qalalarına Səfəvilər hücum etməməyəcəyi haqqında Osmanlılar təminat verir və bununla da artıq 1514-cü ildən 1639-cu ilə qədər təxminən 125 il davam edən Səfəvi Osmanlı müharibələri bitir. Səfəvi Osmanlı müharibələri də bitir. Səfəvi Osmanlı müharibəsinin bitməsi, yəni hər iki dövlət üçün bu müharibələr çox mənfi təsirlər göstərir. Ölkənin vəziyyəti pisləşmiş olur. Amma bundan əlbəttə ki, hər iki dövlətin zəifləməsini istəyən Avropa ölkələri üçün yaxşı təsirləri olur da, onların xeyrinə olur bunlar. Şah Səfidən də sonra hakimiyyətə 2-ci Abbas gəlir. Abbas hakimiyyətə gəlir 1642-1666. Bu hökmdarların şahların hamısının illərini dəqiq vermək lazımdır. Və Şah Abbasın da dövründə əsasən də mədəniyyət sahəsində işlər görmək istəyir. Yəni bütün əsasən də bunların ruslarla əlaqəsi yaxşı olur. Bütün əhaliyə qayğı göstərir. Əsasən də ədalətli bir şəxs olur. Rəiyyətlərin, sənətkarların vergi borclarını ləğv edir. Sonra əkinçinin inkişafına diqqət ayırır. Və həmçində dedik, ruslar əsasən xristian, rus, erməni, gürcülərlə araları yaxşı idi. Buna görə də yəni onlara güzəştlər həyata keçirmiş olur. 1653-1662-ci illərdə Səfəvi Rusiya münaqişəsi olur. Niyə? Çünki dedik ki 16-cı əsrin ortalarında Qazan Həjdərxan əraziləri rusların əlinə keçir. Yəni tutur bunları. Bunu da tutması ilə də bunların Xəzər dənizinə birbaşa çıxışı təmin olunur. Ona görə də artıq Xəzər ətrafı əraziləri hücumlar həyata keçirir. Həmçində Şimali Qafqaz ərazilərinə bunların hücumları var. Və bu dövrlərdə artıq başlayır Səfəvi Osmanlı müharibəsi başlayır. Münaqişənin əsas səbəblərindən biri 1613-1917-ci illərdə Romanovlar sülaləsi rusları idarə etməyə başlayır və artıq Şimali Qafqazda möhkəmlənmə planları həyata keçirir. Şimali Qafqazda və burada Terik çayı sahillərində qalalar tikdirir. Qalalar tikdirməsinin səbəbi qalalar tikdirib özünü möhkəmləndirir və bu ərazilərin işğalını rahatlaşdırmaq istəyirdi. Və bundan sonra da
Ruslarla bunlar arasında bu söhbətə görə, Qaralar söhbətinə görə mübarizə başlayır və Rusların bu mübarizə nəticəsində Rusların o Terek qalası dağıdırlar. Həmçinin də dağıdılması nəticəsində də Səfəvlərin Şimali Qafqaz ərazilərində təhlükəsizlik bərpa edilmiş olur. Yəni Ruslar da artıq o qədər də güclü, yəni bir qoşunu olmadığına görə Səfəvlərin bu dediyini eləmək məcburiyyətinə qalır. Ona görə də 1662-ci ildə bu söhbət burada bağlanmış olur. Və həmçində Şah 2. Abbasın da burada nüfuzu artmış olur. Bundan sonra artıq Şah Süleyman hakimiyyətə gəlir. Şah Sultan Süleyman hakimiyyətə gəlir. O da 1666-1694-cü illərdə hakimiyyətdə olur. Onun da dövründə artıq dedik 17-ci əsrdə İpək yolu öz əhəmiyyətini itirirdi. Bunun da səbəbi böyük coğrafi kəşflər idi. Böyük coğrafi kəşflər nəticəsində bunların nüfuzu getdikcə azalmağa başlayır. Artıq ticarət okeanlar üzərində gedirdi və buna görə də Moskva ilə əlaqələrini yaxşı tutmağa çalışırdı ki, Moskvanın nəticəsində Moskva həmin alsın onların məhsullarını, alıb Avropa ölkələrində satsınlar. Ona görə də bunlar arasında vəziyyət nisbətən, yəni yenidən yaxşı olur da. Burada artıq Volqa Xəzər ticarət yolları canlanmağa başlayır. Və Rusların artıq şərq ölkələrinin ekspansiya siyasəti, ekspansiyaya şərait yaradır. Ekspansiya nədir? Dövlətin əraziyə olduğu təsiridir. Yəni ekspansiya siyasəti, təsirin artmasıdır. Süleymanın dövründə artıq Ruslar dediyimiz kimi Moskvaya, həmçində Avropa ölkələrinə Səfəvi məhsullarını satırdılar. Ona görə də Səfəvlər də Rus tacirlərinə geniş imtiyazlar həyata keçirirdi. Bunlardan da gömrük ticarət haqqları verirdi və karvansaray və bazarlardan imtiyazlar alırdılar. Və 1667-ci ildə Rusların bu ticarət müqaviləsinin nəticəsində Rusiya Azərbaycan ipəyini Volqa, Xəzər-Volqa yolu ilə həm Rusiyaya, həm də Avropa ölkələrinə satışı həyata keçirirdi. Bu da Süleymanın Rusların arasında nüfuzu artmışdı. Və dedik Volqa-Don, Volqa-Xəzər ərazilərində, yəni buradan Səfəvlər alırdı. Ruslar Səfəvlərdən məhsulları alırdı. Volqa-Xəzər yolunda, ticarət yolunda alırdılar və Avropaya satış həyata keçirilirdi və artıq burada ticarət inkişaf edirdi. Ticarət inkişaf edəndə də burada quldurlar var idi, quldurlar. Həmin bu quldurlardan biri də Stepan Razi idi ki, 1668-ci ildə bu ərazilərə hücum eləyir. Yəni quldurda bunlar Dərbənd sahillərinə çıxırlar. Həmin o Gilandan Xəzər sahili yaşayış məntəqələrini qərat edirlər. Lakin bundan sonra Stepan Razi öldürülür və öldürüləndən sonra da sabitlik bərpa edilmiş olur. Səfəvi dövlətində ictimai-iqtisadi həyata baxaq. Dedik ki, Səfəvi Osman bunların dövründə əsas torpaq sahibliyi, yəni ilk Səfəvi şahları dövründə soyğal, Ağqoyunlu Qaraqoyunlunun dövründə soyğal torpaq mülkiyyəti forması idi. Və soyğal torpaq mülkiyyəti tam ləğv olunmasa da, yəni soyğal nə idi? İrsi idi. İrsi torpaq idi. Və irsi torpaq sahibliyi də olması Ağqoyunlu Qaraqoyunlu üçün mənfi təsirləri göstərmişdi. Və ona görə də soyğalın irsiliyini ləğv edərək onun yerinə əsas torpaq mülkiyyəti olan tiyul torpaq mülkiyyəti forması yaranmağa başlayır. Bu da hərbi xidmət müqabilində verilən torpaq idi və şərt idi. Şərt idi, amma şahın əgər fərmanı varsa, o alınıb satıla bilərdi və onun da sahibini tiyuldar adlandırırıq. Sonra divan torpağı var. Deməli, tiyul, divan. Divan nədir? Dövlət torpağıdır. Dövlət. Soyurqal. Soyurqalı tam ləğv olunmur. Onun da yerinə
məşhur seyidlərə, elm xadimlərinə, dərvişlərə verilən bir torpaq idi. Vəqf torpaqları dini torpaqlardır. Camaat insanlara məxsus torpaqlar, insanlara xas, xalisə, yəni ikisi də eyni şeydir. Xalisə, bunlar şah və onun ailəsinə məxsus torpaqlar idi. Bu da belə, bir də mülk. Mülk deməmişik, mülk. Mülk torpaqları isə feodallara məxsus. Feodal torpaqları hesab olunur. Monqollar dövründə bir vergi var idi. Tamğa vergisi. Monqollar dövründə yaranmış vergi idi. Sənətkarlardan və tacirlərdən alınan vergi idi. Bu vergini Uzun Həsən ləğv eləmək istəsə də alınmır. Bunu ləğv edir 1565-ci ildə Şah 1. Təhmasib. Bu vergini ləğv edir. Bu verginin də ləğv edilməsi ticarətin inkişafına müsbət təsir göstərir. Və vergilər, 35-ə yaxın vergilər var idi. Bunlardan da əsas vergilər hansı idi? Əsas vergilər, deməli, natural şəkildə vergilər ödənilirdi. Yəni, məhsulun özü ilə məhsul vergisi idi. Sonra həmin bu vergilər torpaq sahibinə, bir hissəsi də dövlətin xəzinəsinə gedib çatırdı. Və insanların vəziyyətini yaxşılaşdırmaq üçün bəzi vergilərin ya tamamilə ləğv edildi, ya da onun qiyməti azaldıldı. Yəni vergilər azaldılır. Məsələn, bunlardan malcəhət vergisi. Malcəhət nə idi? Məhsul vergisi. Malcəhət vergisi 6-da 1-ə qədər azaldılır. Şah 1. Abbasın da dövründə özbaşınalığın qarşısı alınır. Bəzi vergilər azaldılır dedik. Bu da belə. Bir də vergi siyasətində kəndlər rəiyyət adlanırdı və kəndlərin dövlət və feodallar üçün pulsuz işlənməsi biyar. Yəni, kəndli öz kəndli avadanlıqlarını götürürdü, aparırdı, feodalın torpağında işləyirdi və bunun qarşılığını almırdı. Məcburi şəkildə işləyirdi qarşılıqsız olaraq. 16-cı əsrdə hakim təbəqə 3 yerə bölünürdü. Birinci, hərbi əyanlar. Bunlar kimdir? Əsasən qızılbaş tayfaların başçılarından ibarət idi və bunlar da idarə sistemində öz yerini tutmuş şəxslər idi. İkinci gəlir ali şiə ruhanilər. Yəni əsasən din işlərinə baxırdılar, həmçində idarə etmədə əsas şəxslərdən biri hesab olunur. Məmurlar və yerli əyanlar, Bunlarda da idarə işlərində işləyən şəxslər idi. Bunlar oldu hakim təbəqə. Bir də vardı kəndli təbəqəsi 17-ci əsrdə. Bunlar kimlərdir? Kəndli təbəqəsi. Rəiyyət. Rəiyyət kimdir? Bunlara hampalar da deyilir. Hampa nə idi? Kəndli iş heyvanlarını və avadanlıqlarını götürürdü, gedirdi feodalın torpağında işləyirdi. Torpağının, yəni rəiyyətin torpağı yoxdur. Gedirdi, özü işləyirdi və belə. Rəncbər təsərrüfatsız kəndlilər idi. Məşğuliyyətlərdə yoxdur və əsasən də feodalın torpağında yardımçı kimi işləyirdilər. Elatlar var idi. Elatlar da köçmə maldarlığına məşğul olan şəxslərdir. Yarım köçəri həyat sürürdülər və bunlar da hərbi xidmətdə iştirak elədiklərinə görə bunlar da vergilərdən azad olunmuşdular. Ondan sonra 17-ci əsrdə bəzi şəhərlər var idi ki, bu şəhərlərdən də əsasən də hansılar idi? Ərdəbil dedik ki, Ərdəbil şəhəri, yəni Səfəvlərin ilk yarandığı yerdir. Ona görə də həm müqəddəs şəhər, həm də dini siyasi mərkəz hesab olunur. Sonra Təbriz şəhəri ən böyük şəhərdir. İkinci böyük şəhər hesab olunur. Burada Qeysəriyyə bazarı var idi. Qeysəriyyə bazarı açılmışdı. Uzun Həsən Ağqoyunların dövründə açılmışdı. Amma bunu da Səfəv Osmanlı müharibəsi dövründə yandırılır və bu da həmçinin də
paytaxtın da dəyişdirilməsi Təbrizdən Qəzvinə. Yəni paytaxtın Təbrizdən Qəzvinə köçürülməsi 1555-ci ildə buranın pis təsir göstərmişdir. Ondan sonra gəlir Şamaxı. Şamaxı əsas ipəyi ilə məşhur olmuşdur. Bakı Xəzər dənizində əsas limandır. Bakı. Ondan sonra Naxçıvanda dedik ki, Səfəvi Osmanlı müharibəsinin birinci mərhələsində çoxlu sayda dağıntılar vermişdi. Dərbənd ən böyük liman burada yerləşirdi. Həmçində kətan və pambıq parça istehsalına görə fərqlənirdi. Bu şəhərlərdə belə. Sonra burada sənətkar qrupları var idi. Sənətkar qrupları özü üç yerə bölünürdü. Əsnaflar var idi. Yəni sənətkar təşkilatlarında birləşənlər, bunlara deyirik əsnaf. Sonra müstəqil fəaliyyət göstərənlər. Bir də var idi ki, feodalın emalatxanasında dururdular, orada işləyirdilər. Biri vardı, özləri qrupu yaradırdılar, orada işləyirdilər. Biri var, hər özü işləyirdi. Bir də var ki, feodal onları birləşdirirdi və orada işləyirdilər. 16, bir də burada əsnaflar var idi. 16-17-ci əsrlərdə Azərbaycanda ingilislər gəlir, Ost-Hind şirkəti. Bu nədir? Ost Alman dilində şərq deməkdir. Yəni belə bir şirkət qurmuşlar. Bir də Moskva şirkəti var idi. İngiltərənin məxsus bir şirkət idi. Bu da Volqa-Xəzər ticarət yolunun vasitəsilə Səfəvi dövləti və Hindistanın ticarət etmək üçün yaradılmış bir şirkət idi ingilislər tərəfindən. Və Avropa ölkələri ilə də ticarət əlaqələri həyata keçirilirdi. Birinci Təhmasibin dövründə ingilislər Moskva şirkəti ilə Səfəvi ipəyinin satışını həyata keçirirdi. Anthony Jackson'un dövründə, yəni Moskva şirkətinin nümayəndəsi idi bu. Bu da Cənubi Qafqaz, Hindistan, İran yollarını öyrənmək üçün gəlmişdi bu ərazilərə. Və 16-cı əsrin sonlarından İngilis tacirləri Azərbaycanda öz nüfuzunu artırmaq istədilər, amma onların bu siyasəti uğursuz olur. Bunun da səbəbi nə idi? Səbəbi burada Rus tacirlərinin şərqlərlə ticarət vasitəsinə can atması idi. Həmçində yəni Ruslar Avropalıların bu ərazilərdə inkişaf etməsini istəmirdilər ona görə. Və hətta 4-cü İvan Grozunun dövründə də ingilislərin Moskva şirkəti var idi. Onların da Rusiyanın daxilində işləməyinə icazə vermirlər. Və Azərbaycanda belə Avropa ölkələrinin ticarət əlaqələri dedik ki, yüksək səviyyədə həyata keçirilirdi. Azərbaycan mədəniyyəti Şah İsmayılın dövründə türk dili əsas dil hesab olunurdu. Səfəvi Osmanlı müharibələri hər bir cəhətdən Səfəvilərin mənfi təsir göstərmişdi. Amma dil hələ də türk dili olaraq qalmışdır. Əsas dili türk dili olmuşdur. Və Səfəvi hökmdarının Süleymanın tarixçisi olan Şah II Abbasın tarixçisi olan həm də Şah Süleymanın baş vəziri idi. Onun həm tarixçi idi Məhəmməd Tahir Vahid. Onun türkçə yazdığı divanı vardı ki, o da Berlin kitabxanasında saxlanılır. Bu dövrdə əsas var. Yəni elm xadimləridir. Kəmaləddin Behzadlı rəssam olmuşdur. Hafiz Lələ xan dünya məşhur xanəndə olmuşdur. Qiyasəddin Mənsurdur. Marağa Rəsədxanasının bərpası işlərini həyata keçirib. Əsas tarixçilərdən baxaq. Deməli Həsən bəy Rumlu. Bu olub deməli Təhmasibin, birinci Təhmasibin tarixçisi, onun məşhur əsəri var. Əhsən ət-Tavarix, yəni tarixlərin ən yaxşısı 12 cilddən ibarət bir tarix əsəridir bildiyimizə görə və bunun son hissələri gəlib bizə çatmışdır. Oruç bəy Bayat Səfəvi diplomatı kimi İspaniyaya gedir və burada özünün Səfəvi dövləti haqqında kitab yazmışdır. İskəndər bəy Münşi, o da Şah 1. Abbasın tarixçisi olmuşdur. Tarixi aləm Arayı Abbas, yəni Abbasın dünyanı bəzəyən tarixi.
adlı bir əsəri var. Onun haqqında yazmışdır. Bir də Məhəmməd Tahir Vahid, onu da dedik. Məhəmməd Tahir Vahid, o da Şah II. Abbasın baş tarixi həmçində vəziri olmuşdur. Tarixi Vahid Abbasnamə əsərində yazmışdır. Tarixi Vahid. Deməli kimlər oldu? Həsən bəy Rumlu, Təhmasibin tarixçisidir. Tarixlərin ən yaxşısı əsərini yazmışdır. Oruc bəy Bayat İspaniyada Səfəvi tarixi haqqında yazmışdır. İskəndər bəy Münşi Abbas 1-ci Abbas haqqında yazmışdır. Abbasnamə yox, tarixə Aləm Araya Abbas Abbasın dünyanı bəzəyən tarixi. Bir də Məhəmməd Tahir Vahid 2-ci Abbasın Tarixi Vahid əsərində yazmışdır. 16-cı əsr mədəniyyət memarlıq abidələri. Deməli, Şeyx Heydər məqbərəsi, Şeyx Heydər məqbərəsi. Ərdəbildə Şeyx Səfi. Şeyx Səfi. Qarışıq yazdıq. Deməli, Şeyx Səfi ilk yaradan bu iddə Şeyx Səfiyyəddin. Ərdəbil təriqətini yaradan 13-cü əsrdə. Sonra Şeyx Heydər. Şeyx Heydərdən sonra Şeyx Cüneyd. Bakının Şərq darvazaları. Bir də Əlincə çayı üzərində körpü. Naxçıvanda yerləşir bu da. Deməli bunlar oldu 16-cı əsr. Memarlıq abidələri 17-ci əsrdə baxın Nardaran məscidi, Atəşgah, Suraxanət Atəşgah. Təbrizdə Şibil Kərvansarası var. Şibil Kərvansarası. Sonra Şamaxıda Kələxana məqbərəsi. Ordubadda Örtülü bazar. İçəri şəhərdə Multan Kərvanxanası. Laçında Sarı Aşıq məqbərəsi yerləşir. Gəncədə də 1-ci Abbasın məqbərəsi var. Bu belə. Şah 1-ci Abbas, bir də burada əsas Şeyx Səfi xalçası var. 1539-cu ildə 1-ci Təhmasibin əmri ilə toxunmuşdur. 1893-cü ildə burada hazırda İngiltərədə Victoria və Albert muzeyində saxlanılır. Bu da belə. Deməli, dərsimiz bura qədər. Dərsimiz oldu Səfəvi 17-ci əsrdə. Mövzuydu. Zəhmət olmasa kanalımıza abunə olun, like atın və şərh yazmağı unutmayın. Hələlik sağ olun.